Belə ventilyatorun generatorudur, yığır. Bu ümumi şiddir, həm ləş, həm panel yığır. Mahir İsayev Azərbaycanda alternativ enerjidən, o cümlədən külək enerjisindən istifadə edən barmaqla sayılası fermerlərdən biridir. İki külək generatoruna sahib olan fermerin istehsal elədiyi enerji, dediyinə görə həm məişət, həm də ferma üçün lazım olan bütün avadanlıqlara kifayət edir. Mahir İsayev buna qədər dizel generatorlarından istifadə edib. Düşünürəm ki, bizim bu bir dəfəlik ödəniş edib elektrik enerjisi almağımız Azərşıqdan da, generatorlardan da sərf edicidir. 4 ilə yaxındır bunları quraşdırmışıq. Çox gözəl istifadə edirik, effektlidir. Bizə bəs edən qədər enerji ala bilirik. Külək generatorlarını quraşdırmaq üçün 18 min manat vəsait ödəyən fermer deyir ki, Azərişıqdan elektrik enerjisini fermasına çəkdirsəydi, bu məbləğdən təxminən 3 dəfə çox pul ödəməli olacaqdı. Bizim əsas külək generatorları bu Abşeron zonasındadır. Mahir İsayevin külək generatorlarını quraşdıran şirkət Azadlıq Radiosuna bildirib ki, alternativ enerji istifadəsi Azərbaycanda hələ ki inkişaf mərhələsindədir deyə bundan istifadə edənlər və bu sahədə işləyən şirkətlər azdır. Şirkətin qarşılaşdığı əsas çətinlik Azərbaycanda lazım avadanlıqların istehsalının olmamasıdır. Onlar bütün ehtiyat hissələrini xaricdən gətirməli olurlar. Bu da əlavə gömrük xərclərinə, o cümlədən vaxt itkisinə səbəb olur. Külək generatoru, məsəl üçün, öz abiyumuna görə, böyüklüyünə görə və yaxud formasına görə, məsəl üçün, hər hansı bir problem yaratmasa da, məsəl üçün, orada çəki söhbəti var. Çəki də, məsəl üçün, ağırlığına görə. Günəş panelləri isə, məsəl üçün, ölçülərinə görə. Yəni, onların hərəsinin öz bir gətirilməsi üçün problemləri var. Azərbaycanda quruda külək enerjisi potensialı 3000 megavat həcmindədir. Bu potensial xüsusilə Xəzəryanı ərazilərdə və Kəlbəcər, Laçın rayonlarının dağlıq ərazilərində müşahidə olunur. Qlobal Külək Enerjisi Şurasının məlumatına görə, Azərbaycan külək enerjisi potensialına görə dünyada ikinci yeri tutur. Azərbaycan Respublikasında alternativ və bərpa olunan enerji mənbələrindən istifadə olunması üzrə dövlət proqramında 2004-2013-cü illər ərzində külək elektrik stansiyalarının genişləndirilməsi nəzərdə tutulub. 2016-cı ildə Hesablama Palatasının audit hesabatında qeyd edilib ki, 2019-cu ildə ləğv ediləcək alternativ və bərpa olunan enerji mənbələri üzrə Dövlət Agentliyi və onun tabiliyindəki az alternativ enerji MMC dövlət büdcəsi və cəlb edilmiş kredit resursu daxil olmaqla ümumilikdə 20,4 milyon manat vəsait əldə edib. Hesablama Palatasının rəyi aşkar edib ki, agentliyi bəzi xərcləri sair xərclər kimi təqdim etdiyi üçün dövlət vəsaitinin səmərəli istifadəsinin təhlili və qiymətləndirilməsini aparmaq mümkünsüz olub. Bizə də qapını göstərdilər ki, çox sağ olun. Sağ olun, bu işləri görürüz, amma pulumuz yox. Beynəlxalq Eko Energetika Akademiyasının qurucusu, ekspert Fəqan Əliyev isə bildirir ki, Azərbaycanda bu sahə monopoliyada olub və özəl şirkətlər də fəaliyyət göstərə bilməyib. Hətta onlara xaricdən lazımı avadanlıq gətirməyə də təzəlikcə icazə verilib. Monopoliya qoymur. Dövlət agentliyi vardı. O dövlət agentliyi ağıllı başlı 10 il monopoliya yaratdı. Özü quraşdırdığı hamısı qalıb. Heç baxan da yoxdur. Bərpa olunan enerji mənbələri üzrə Dövlət Agentliyi Azadlıq Radiosuna bildirib ki, 2021-ci ildəkindən 10 dəfə çox illik 1 milyard kilovat elektrik enerjisi istehsal edəcək Xızı Abşeron Külək Elektrik Stansiyasının layihəsi imzalanır. 300 milyon dollara başa gəlməsi proqnozlaşdırılan layihə Səudi Ərəbistanı Krallığının Aqva Power şirkəti ilə birlikdə gerçəkləşdiriləcək. Stansiya vasitəsilə 300 min əhalinin enerjisinin təmin edilməsi, 240 milyon kubmetr qaza qənaət olunması nəzərdə tutulub. Ötən il Dünya İqtisadi Forumunun hazırladığı Səmərəli Enerji Keçidinin Təşviqi İndeksində 115 ölkə arasında Azərbaycan 44-cü yeri tutub. Siyahıda enerji resursları ilə zəngin olmayan və Azərbaycandan enerji idxal edən Gürcüstan 33-cü yerdə qeyd alınıb.